Dağlıq Qarabağda 2022-ci ilin mart ayına qədər yerli özünü idarə strukturlarına heç bir seçki keçirilməyəcək. Xankəndidəki terrorçu xuntanın rəhbərliyinin yaydığı bəyanatlara görə, hərbi vəziyyətin qüvvədə olmasını nəzərə alaraq, yerli özünü idarə strukturlarına, yəni bələdiyyələrə seçkilərin 2 il müddətinə təxirə salınmasına qərar verilib. Bununla bağlı fərmanı Xankəndidəki xuntanın lideri Arayik Hartunyan imzalayıb. Qarabağda hazırda Rusiyanın sülhməramlı missiyasının nəzarətində olan ərazilərdə mövcud olan yerli özünü idarə strukturlarının səlahiyyətləri yeni seçkilərdən sonra heyətin müəyyənləşəcək bələdiyyə qurumlarının ilk iclasına qədər uzadılır. İcma rəhbərləri və ya Aqsaqqallar Şurasının üzvünün səlahiyyətlərinin vaxtından əvvəl başa çatması ya da çatdırılması halında onun yerinə səlahiyyətləri müvəqqəti icra edən şəxs təyin ediləcək. Dağlıq Qarabağdakı separatçı rejimin rəhbərliyinin bu qərarı Ermənistanda və xarici ölkələrdəki erməni diaspor təşkilatlarında şok effekti yaradıb. Daha doğrusu, erməni diasporunun funksionerləri və struktur rəhbərlərinin reaksiyalarını bir ifadə ilə səciyyələndirmək olar. İnana bilmirik ki, Xankəndi Bakıya tabi olmağa başlayır. Bu sözlər ABŞ-dakı erməni icmasının tanınmış üzvlərindən biri Artaşes Pogasyana məxsusdur. Arayik Hartunyanın davranışlarından onsuz da şübhələnirdik. Onun 2-ci Qarabağ müharibəsindəki bəyanatları, açıqlamaları və ən başlıcası göstərişləri həddən ziyadə qarışıqdır. İndi isə yerli özünü idarə orqanlarına seçkilər 2 il müddətinə təxirə salındı. Buna inana bilmirəm. Sanki Qarabağlı ermənilərin taleyi Bakıya tapışırılır. Deyəsən, Ermənistan rəhbərliyi ilə Bakı arasında yeni ictimaiyyətə açıqlanmayan razılaşma var. Arayik Hartunyan da bu razılaşmaya əsasən davranır. Əks təqdirdə belə inanılmaz, yaramaz, qorxaq qərar verilməzdi deyə Pogasyan qeyd edir.